Salam. Özlü təqdim edə. Mən Rıza Fatimə, 2 saylı incə sənət məktəbində. Vadif Mustafa Zadə adına 2 saylı incə sənət məktəbində. Yaxşı. Neçə yaşın var? 14. Çox gözəl. Sərgilərdə seçdiniz, iştirak edirsən? Bəli, ən çox da Xətai sənət məktəbində. Burada Xətai'da neçə dəfə iştirak eləmişsən? 7-8 dəfə iştirak eləmişəm. Yaxşı. Diplom da almışsın yəqin ki, sertifikat da. Yaxın planların nədir? Yəni, gələcəkdəki peşəm memar. Memar olmaq istəyirsən. Yəni, ancaq incəsənət sahəsi. Hə? Başqa sahələrə həvəsin yoxdur, həkim olmaq, müəllim olmaq. Yox, memar. Çox gözəl. Evdə, ailədə, nəsildə rəssamlar olub? Çox. Yaxşı. Çox sağ ol sənə, uğurlar. Sağ ol.